Salam kanalımın üzvləri, bu yeni mənim Əlidir. Sizi öz kanalımda salamlayıram. Bu dəfə belə bir mövzunu sizə təqdim etmək istəyirəm. Yəni, mövzu nədən ibarət olacaq? Mən məsələn gördüyünüz belə bir sifarişlər var. Mənə belə bir sifarişlər veriblər. Hamısı eyni mağazindəndir və qiymətlərini görürsünüz. Mən nə etmək istəyirəm bu dəfə? Yəni, mağazindən belə deyək, kupon əldə edəcəm. İlk növbədə mağazindən kupon götürəcəm. Sonra AliExpress-dən bazarlaşma sertifikatları götürəcəm. Və ümumi sifarişi YPN Cashback servisi vasitəsi edəcəm. Və bunlar da mən özümə də maraqlıdır. Yəni görüm nə qədər güzəşt əldə edəcəm. Və bunu sizinlə də paylaşmaq istəyirəm ki, yəni istəyən olsa, yəni maraqlı gəlsə, siz də bundan istifadə edə bilərsiniz. Hal-hazırda məsələn görürsünüz ki, malları, məhsulları görürsünüz. Ümumi cəm 20.69 dollar eləyir. Yəni ilk növbədə satıcıdan kupon götürəcəm. Güzəş kuponu, bu üçün daxil oluruq həmin satıcının mağazinına. Daxil oluruq aksiya bölməsinə. Və məsələn məndə 20 dollarlıqdır. Buna uyğun bir kupon seçirəm. Məsələn, baxın, 20 dollara 2 dollar güzəşt var. Kupon üstündə klik edirik. İzvinci, prajizasyon oldu bu. Yəni, bunun səbəbi odur ki, yəni mən bu video hazırlamamışdan bir 15 dəqiqə əvvəl kuponu götürmüşəm buraya. Yəni, bu, belə bir aşıqqa verməyinə baxmayın. Sizdə qeyd edəcək ki, CEO kupon əldə olundu. Baxın, bu kupon burada göstərəcək sizdə. Daxil olub kupon bölməsinə. Kuponu prodavca. Baxın, məndə aktiv kuponlar. Bu, həmin dükandır. Və yaxud ki, dükan və burada həmin ki, 2 dollarlıq kupon əldə eləmişəm. Yəni, gördüyünüz kimi, burada malın qiyməti ümumi 20 dollar idi. 20 dollar 60 neçə cent idi. Yəni, baxın, yazılıb, nazakaz at 20 dollar. Yəni, 20 dollardan yuxarı olan zakazlara 2 dollar güzəşt. Burada bizim malın qiyməti 20 dollar yox, bir də 18 dollara başa gələcək bu kupon hesabına. İkinci məsələ, gəlin, pazarlaşma sertifikatı götürək. Baxın, məndə hələ pazarlaşma sertifikatlar yoxdur. Yəni, gəlin, baxın, Tokopay sertifikatı. Gəlin, əvvəlcə sizə başa salım ki, pazarlaşma sertifikatlar nədir? Daha doğrusu, gəlin seçək, sonra göstərirəm sizə nədir. Baxın, pazarlaşma sertifikatlar bu həmin sertifikat kartlarıdır. Siz ona özünüzə uyğun, məsələn, hər hansı bir mal alacaqsınızsa, o malın dəyərinə uyğun sertifikat seçirsiniz. Məsələn, mən 20 dollarlıq sertifikat, mən bu sertifikatların 150 dollarlıq sertifikat alıb özünüzü saxlaya bilərsiniz və müəyyən müddətdən sonra, məsələn, hər hansı bir məhsul alırsınız, qiyməti, məsələn, 30 dollardır, siz ücret kartınızdan yox, ücret ödəniş edib sertifikatı almışsınız, həmin sertifikatdan istifadə edərək əməliyyat apara bilərsiniz. Yəni, bu belə deyək, nədən çox istifadə oluna bilər? Yəni, hal-hazırda sizin əlinizdə bir vəsait əmələ gəlib. Bu vəsaiti kartda yox, sertifikat alaraq və sistemin özündə saxlayırsınız. Və alış-veriş etdikcə kartınızdan yox, sertifikatla yığılan bir də sertifikatın nominalına uyğun məbləğdən istifadə edə bilərsiniz. Yəni, hər bir alış edəcə sertifikatın nominalında olan məbləğ, məsələn, 150 almışsınızsa, malın qiyməti 30-da 150-dan 30 çıxıldı, qalır 120 və periodik olaraq istifadə edə bilərsiniz. Məsələn, mənə indi bu saat 20 dollarlıq sertifikat alacağım. Baxın, kupit sertifikat. Bu da göstərir 20 dollarlıq sertifikatdır. Yəni, siz onları məsələn artıra bilərsiniz. 5 dənə da ola bilərsiniz. Mənə bir dənəsi lazımdır. Pravila, usloviya, ispozivaniya, pratarişni sertifikatıq. Bu sertifikatdan istifadə qaydalarıdır. Baxın, burada bu şərtləri oxumaqda sizə məsləhət görürəm. Sertifikatların nominalları görsənir. Var burada, məsələn, 10-luq, 20-lik, 50-lik, 100-lik, 150-lik sertifikatlar. Əsas məsələlərdən biri, sertifikatın istifadə müddəti alındığı günlə 3 il müddətində aktivdir. Yəni, sertifikat almışsınızsa, 3 il bu sertifikat sizdə qalır. Yəni, istədiyiniz vaxt həmin sertifikatdan istifadə edə bilərsiniz. Qalıq məbləğindən və yaxud özündən və yaxud hər hansı bir vaxt əlavə sertifikatlar ala bilərsiniz. Bu sizdən asılıdır. Və burada bir nüans var.
Bakın burada bir mesele var. Bu patent sertifikatlar başka yerde işlenebilmezler. Yani AliExpress'in öz magazininde AliExpress'te istifade edilebilirler. Bu nüansına nezara alın. Bakın, если стоимость вашего заказа превышает сумму, оставшегося на балансе вашего подарочного сертификата, вы можете выбрать другие методы оплаты. Yani ki siz de hesabdan mesela için herhangi bir məhsul alırsınız. Sizin sertifikatınız həmin məhsulun ödənilməsinə çatmır. Belə deyim, məsəl üçün 20 dollara mal alırsınız, sertifikatınız 15 dollar qalıb. Siz o məhsulun 15 dollarını sertifikatdan ala bilərsiniz. Qalan 5 dollarını isə öz kartınızdan ödəniş edə bilərsiniz. Bunu belə bir məsələ, yəni məsləhət görürəm. Bu şərtləri maraqlı olsa oxuyasınız sizə. Və mən keçirəm bunu sertifikatın alışına. Və gördüyünüz kimi, yəni bilirsiniz ki, mən cashback servisindən istifadə edirəm. Yox, mən cashback servisindən istifadə edirəm. Hal-hazırda məndə cashback 10,3%-dir. Və bu 20 dollarlıq, belə deyək, sertifikatı mən cashback-ın özündən istifadə edərək alacağam. Bunun üçün aktivasiya edirəm. Baxın, klik edirəm və göstərdi. Aktivировать cashback. Aktivasiya verdim. Cashback aktivləndi, aktiv oldu. Bundan belə deyək, sığortalamaq üçün inanmırsınızsa və yaxud bir daha knoplarına basa bilərsiniz, bir daha aktivləşdirə bilərsiniz. Və keçirik, bir daha yoxlayırıq. 20 dollarlıq sertifikat, bir dənə və kupit sertifikat. Burada məlumatlardır, yəni standart olaraq. Və mən öz kartımdan istifadə edilərək Potvrdit i oplatit sertifikatı alıram. Və salam, gördüyünüz kimi bir sertifikatı aldıq. İndi yoxlaya bilərik. Daxil olub My Podarışma sertifikatı. Və balans sertifikatı, məsələn, bunu göstərir ki, bizim baxın, 20 dollarlıq sertifikatımız var. Və gəlin daxil olaq Yepen Cashback servisinə, çünki Yepen Cashback servisi vasitəsi almışam. Görək, sistemdə bu əməliyyat göstərir, yoxsa göstərmir. Transaksiya. Və gördüyünüz kimi, baxın, 20 dollarlıq əməliyyat elədim. Və 2 dollar 5 cent, bunun 20'nin 10,3 faizi 2 dolar 5 cent cashback elde etmiş olduk. Ve geçirik məhsulun siparişine. Daxil olarak da öz sayfamıza, AliExpress'in sayfasına məhsul kazinodur. Daxil olarak kazinoya. Baxın, bu həmin məhsuldur. Burada da cashback'ı aktivləşdiririk. Şu hal-hazırda ki səhifədə cashback aktivləşdi. Və veririk zakazat u etapa prodavca. Gördüyünüz kimi bu standart prosedurdur. Yəni burada qeyri-adi bir şey yoxdur. Mən istəyirsinizsə sığorta almaq üçün özünüzü bir daha cashback-i aktivləşdirə bilərsiniz. Və seçirsiniz, görürsünüz sizin özünüz haqqında məlumatlar olacaq. Yəni hansı ünvana göndərilməlidir, sipariş verdiyiniz məlumatlar. Məsələn, mən sizi ortalamaq üçün bir daha qeyd edirəm ki, satan tərəf çaşmasın məbləğə fikir versə də görəcəksiniz ki, baxın, bu bizim aldığımız kupondur. 2 dollarlıq kupon, 20 dollardan artıq qiymət məbləğ olan 2 dollarlıq kupon. Bu da onu göstərir. Stoymuş, məsələn, ümumi sifarişlər 20,69 idi. Dostavka yoxdur. Kuponumuz 2 dollarlıq, çünki buna düşür. Bu kateqoriya düşür. Buraya məbləğ 2 dollar azaldı, onda 18,69 dollar. Və baxın, burada variantı var ki, kartdan istifadə eləmək, drugi variantı və использовать сертификат. Bizə indi bu saat 20 dollar sertifikat almışdıq. 18 dollar 69 cent ödənişimiz var.
Biz veririk использовать сертификат 1869 ve veririk подтвердить и оплатить. Ve salam, siparişimiz geçti. Onu bir daha yoklayırız. Ve bu da bizim siparişimiz. Gördüğünüz gibi 20 dolar 69 centte olan məhsulu biz kupon vasitəsilə 18 dolar 69 centte aldık. Plus sertifikatdan istifadə elədik. Və cashback servisindən istifadə elədik. İndi isə baxaq, görək əlavə bizə daha bir də cashback hesablanmalıdır. Çünki biz adi əlavə də məhsul almışıq. Daxil olduq cashback servisə və statistikanın transaksiyalara bir də baxırıq. Və gördüyünüz kimi 2.05-dən əlavə hələ plus əlavə də cashbacklər hesablandı bizə. İndi isə sizə göstərmək istəyirəm, yəni real olaraq o mal məhsullar hamısı bir yerdə məndə neçə başa gəldilər. Gəlin belə deyək, 2 dolları biz mağazindan kupon aldıq. 2.05 plus 0.14 plus 0.14 0.37 0.42 0.35 0.44 Bu da elədi ümumi 5 dolar 91 cent. Bizim aldığımız məhsulların ümumi qiyməti isə nə qədər idi? 18.69, yəni 20.69 idi, yəni ümumi məbləğ. Nəzər ot minus 20.69. Yəni 20.69 dollara olan 20.69 dollara olan məhsul bizə 14 dollar 78 sentə belə deyə başa gəldi. Düşünürəm ki, pis deyil, yəni necə istifadə eləmək olar bu yolu sizə videoda göstərdim və yəni vəsait özünüz də gördünüz ki, yəni cashbacklər hesablandı. Bir əlavə deyim ki, yəni baxın bu məhsulların alınması üçündür. Bu isə bu sıra isə kupon ilə əlaqədar, sertifikat ilə əlaqədar idi. Sertifikat məhsul deyil, onun sizə göndərilməsi prosedürü yoxdur ki, yəni siz gələn nəsə qəbul edəsiniz, ona görə də uje yəni almağınızla probiraya statusun olması bir oldu. Yəni müəyyən bir çox uzun müddət keçməyəcək ki, yəni bu məbləğ operativ olaraq bizim hesaba qayıdacaq. Yaxada göstərilən cashbacklər isə məhsul bizə çatanda qəbul knopkasını basandan sonra belə deyək, bu cashbacklər hesablamağa başlayacaqlar. Yəni özünüz də gördünüz, real olaraq məbləğ, aldığımız məbləğ 3 plus 2, yəni 20 dollar 69 cent öz qiyməti idi. Bütün hesabladığımız güzəştləri cashbacklərə çıxandan sonra isə bizə qalan məbləğ, yəni bu məhsul 20 dollar 69 cent olan məhsul bizə 14 dollar 78 centə başa gəldi. Yəni 5 dollar 6 dollara yaxın güzəşt əldə elədik. 6 dollara yaxın güzəşt də indi belə baxanda, belə deyək, yəni hazır ki bizim Azərbaycan dolar kursu nəzərə alsaq, 6 vur, təxmini 1.8, 10 manat 80 qəpik, belə deyək, 1.50 düşdük. Belə bir qısa obzor, yəni düşünürəm ki, pis deyil, istəsəniz, siz də istifadə edə bilərsiniz, yəni gedişatı özünüz də bu videoda gördünüz. Əlavə suallar olarsa, mənə verə bilərsiniz. Videonun şərhlər bölməsində aldığım belə bu videoda göstərən məhsulların linklərini yerləşdirəcəm. Ola bilər kimsə istəsin. Və bizim qrupamıza, bizim səhifəmizə də üzv ola bilərsiniz. Və bu videonu həmin qruplarda səhifədə də yerləşdirəcəm. Orada müzakirə edə bilərik. Yəni,
nəsə suallarınız olsa verə bilərsiniz. Yəni bir çox şəxs dedilər ki, Yepen Kirbek servisi faizlər belə deyək aşağıdır, amma hal-hazırda özünüz də görürsünüz. 10,3% hələ plus istifadə eləməyə başlayan adamlar kuponlardan, sertifikatlardan da istifadə eləsə daha böyük güzəştlər əldə edə bilərlər. Bəyəndinizsə həmişəki kimi videomuzu like edin və səhifəmizə bu videonun indi baxdığınız bizim Alfrom Alok yaradılı YouTube səhifəmizə üzv olun. Bu bizə yeni videonun hazırlanmasında stimul yaradacaq.